Ermənidə ata-ata orada yaşadıq, bir müddət yaşadıq, elə atıl-atıla yaşadıq. Biz haqlı olaraq haqsız bir duruma düşmüşdük. Hətta ata qaçırdı, oğla baxmırdı ki, nətər qaçırdı. Məhz sonuncu Azərbaycanlı Xan kəndindən çıxıb Şuşaya gələndən sonra... Heç nəsiz qaldıq, amma qurur canımız da olsa yenə... Tanış adam var idi, o elə evin bir tərəfini verdi bizə. Yoldaşım mənə məcbur çıxardı, dedim, yox, mən vətəni qoyub gedə bilmərəm, Allah haqqı. Sovet İttifaqı Mərkəzi Komitəsinin baş katibi Mikhail Qarbaçovun yenidən qurma siyasətindən ruhlanaraq, müttəfiq respublikalarda 80-ci illərin sonunda siyasi aktivlik artmağa başladı. Bu, eyni zamanda millətlər arasında münasibətlərin gərginləşməsinə, siyasi intriqaların və separatçılıq meyillərinin artmasına da gətirib çıxardı. 1988-ci il fevralın 20-sində Azərbaycan SSR Dağlıq Qarabağ Muxtar Vilayəti Xalq Deputatları Sovetinin 20-ci çağırış növbədən kənar sessiyası vilayətin Azərbaycan SSR tərkibindən Ermənistan SSR tərkibinə verilməsi haqqında Azərbaycan SSR və Ermənistan SSR Ali Sovetləri qarşısında vəsadət qaldırır. SSR-i Ali Soveti bu qərarı qanunsuz sayaraq ləğv edir. Artıq Azərbaycan və erməni xalqlar arasında münasibətlərin gərginləşməsinin qarşısını almaq mümkün olmur. Bu arada artıq azərbaycanlıların Ermənistandan qovulması prosesi ilə yanaşı Dağlıq Qarabağ Muxtar Vilayətinə daxil olan Stepanakert, Əsgəran, Hadrut rayonlarından da sıxışdırılmasına başlanmışdı. Qarabağda vəziyyətə nəzarət etmək adı altında SSR-i Ali Soveti Rəyasət Heyəti 1989-cu il yanvarın 12-sində Dağlıq Qarabağ Muxtar Vilayətində Arkadi Volskinin sədirliyi ilə xüsusi idarə komitəsi yaradır. Volski xüsusi idarə etmə komitəsi yaranlandan qabaq gəlmişdi Qarabağa. Gəlmişdi və Dağlıq Qarabağ Muxtar Vilayət Partiya Komitəsinin birinci katibinin əvvəlki Gevorkov, sonraki isə Pogosyan olmaqla onların kabinetində əyləşmişdi və Qarabağ idarə edirdi. Komitə azərbaycanlılar yaşayan kəndlərə və kommunikasiya xətlərinə hücumların qarşısını ala bilmədi. Bu hadisələr baş verəndən sonra demək olar ki, Ağdərədən bizim tamamilə əlaqəmiz kəsildi. Orada işləyənlərimizi işdən azad elədilər, məktəbləri buraxmadılar, gedəni daşqalaq elədilər, hətta daşqalaqdan sonra silahlarına keçdi və biz bir müddət Xocalıya və sonradan ərazi etibarı ilə Ağdama tabi olduq. Məhz sonuncu Azərbaycanlı Xan kəndindən çıxıb Şuşaya gələndən sonra sentyabr ayının 21-də Volskinin göstərişi ilə Xan kəndi şəhərində fövqəladə vəziyyət və komendant saatı tətbiq edilməyə başladı. Daha sonra Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin ikinci katibi Viktor Polyaniçkonun başçılığı ilə yaradılan Təşkilat Komitəsi də gərginliyin azaldılmasına nail ola bilmədi. Əslində, bu komitə azərbaycanlıları sakitləşdirmək üçün yaradılmışdı və onun ömrü uzun olmadı. Münaqişə daha da şiddətləndi. 1992-ci ilin fevral ayının 26-sında Xocalı şəhərində dəhşətli qırğın törədildi və şəhər tam işğal edildi. 1992-ci ilin may ayının 8-də isə Şuşa şəhəri işğal olundu. Xocalının və Şuşanın işğalından sonra Dağlıq Qarabağ ərazisində daha azərbaycanlı qalmadı. Hər gün Şuşa üç tərəfdən bombalanırdı. Ağır artilleriya ilə, tankla, topla və s. aşkar qanlı müharibə gedirdi və Şuşanın müdafiəsi isə yalnız yerli könüllülərin və bir də başqa rayonlardan qeyrət göstərib köməyə gəlmiş cavanların hesabına həyata keçirilir.
Həmin il mayın 18-də Laçın rayonunun işğal olunması ilə 52 min məcburi köçkün Azərbaycanın əsasən Aran rayonlarına yerləşdirildi. Ölkənin zəif iqtisadiyyatı və hakimiyyət çəkişmələri fonunda insanların yerləşdirilməsi və təminatı ciddi problemə çevrilmişdi. 1993-cü il aprel ayının 2-də Kəlbəcər rayonu işğal olundu. Bu hadisə mövcud hakimiyyət üçün həm siyasi məqlubiyyətə gedən yol, həm də əhalinin üzləşdiyi problemlər fonunda əsl humanitar fəlakət idi. 2-ci ilin aprel ayının 2-də demək olar ki, Kəlbəcər cəmaatı hamısı, o cümlədən başlı bir cəmaatı da onun içində olmaq şərti ilə Kəlbəcəri yavaş-yavaş tərk eləməyə başladı. Və biz də Murovdan çox çətinliklərlə, qarlı, çovğunlu, boranlı havalarda bütün əmlakımızı, bütün ömür boyu qazandıqlarımızı qoyub, qayıdıb gəldik bura. Məcburi köçkünlərin qışda isti məntəqələrə yerləşdirilməsi qarşısında hakimiyyət köməksiz qalmışdı. Rayon sakinləri əsasən Bakı, Gəncə, Bərdə və ətraf rayonlar daxil olmaqla məktəb binaları, uşaq bağçaları, tələbə yataqxanaları və digər ictimai binalarda yerləşdirildi. Biz Gəncəyə gəldik. Sağ olsun, Gəncə cəmaatı da çox sağ olsun, bizi yaxşı qarşıladılar, bizə yataqxanalarda yer verdilər, yataqxanalarda biz məskunlaşdıq. Hər bir adam tələbə yataqxanalarında məskunlaşdı. O cümlədən mən də Adanın 5 daylı yataqxanasında məskunlaşdım. Yataqxana həyatı çox ağır həyatdır. Oranın ağırlığının ən birincisi ondadır ki, orada bir dənə elə bil bir koridorda, bir mərtəbədə yerləşən 15-16 ailə bir qaza, bir tualetə, bir dənə su krantına möhtac idi. Kəlbəcər əhalisinin ölkənin müxtəlif bölgələrində yerləşdirilməsi üçün görülən tədbirlər fonunda Ağdam rayonuna başlanan silahlı hücumlar yerli əhalini çıxılmaz vəziyyətdə qoymuşdu. Ermənidə ata-ata orada yaşadıq, bir müddət yaşadıq, elə atlatla yaşadıq. Ta gəldi bir kəndin ortasına düşdü, neçə adam orada öldü, belə. Nəsə elə dözə-dözə durduq ki, şəxsən mən deyirdim ki, mən erməni girsə də bu evdən qaçmayayım. Bax, yoldaşım məni məcbur çıxardı. Dedim, yox, mən vətəni qoyub gedə bilmərəm. Allah haqqı. 1993-cü ilin iyul-avqust aylarında Ağdam, Füzuli və Cəbrayıl rayonlarının işğalı ölkədə kritik vəziyyət yaratmışdı. İnsanlar öz canlarını götürüb qaçmaqla döyüş bölgələrindən uzaqlaşırdılar. Çox pis vəziyyətdə qaçmışıq. Elə qaçmışıq ki, oğul atanı, ata oğul qoy, bilməyib ki, hara qaçıbdı. O vəziyyətdə qaçmışıq. Hətta ata qaçırdı, oğula baxmırdı ki, nətər qaçırdı. O vəziyyətdə qaçmışıq. Mənim 8-ci sinifdə oxuyan oğulum topu ata, mən qoyub qaçmışam. Atası rəhməti yolda soruşur ki, Fəxrəddin hanım demişəm ki, bilmirəm harada qoymuşam. Xəbər gəlibdi ki, Çınarı deyilən yer var. Çınarıda o top atır. Hökumət cəbhə xəttində vəziyyətə nəzarət etməklə yanaşı, evlərindən qovulan insanların yerləşdirilməsi ilə məşğul idi. Artıq ictimai binalar, yarımçıq tikillərdə yer olmadığından məcburi köçkünlərin yerləşdirilməsi üçün çadır şəhərciklərinin salınmasına ehtiyac yarandı. Azərbaycan ilk dəfə beynəlxalq təşkilatlara humanitar yardımın artırılması ilə bağlı müraciət etdi. Qohum evləri, məktəblər, sanatoriyalar, turbazalar azlıq eləyirdi və bu əhalini yerləşdirmə, boş binalar filan daha qalmamışdı. Ona görə də bilavasitə Azərbaycanın müxtəlif rayonlarının yaxınlığında ərazisində çadır şəhərcikləri salınmağa başlamışdı. Əhalini əsasən Aran rayonlarında, isti rayonlarda məskunlaşdırdılar. İlk çadır şəhərciyi 93-cü ilin iyul ayında Biləsivarda tikildik. Onun ardınca Biləsivar, İmişli, Sabirabad, Saatlı, misal üçün Bərdə rayonunu qaçqın qarşılayan ən böyük rayonudur. Yerli əhalidən də çox qaçqın gəlmişdi. Yüz minlərlə məcburi köçkünün yerləşdirilməsi çətinliyi ilə üzləşdiyi və beynəlxalq yardıma ehtiyacı olduğu bir vaxtda Azərbaycana qarşı
1992-ci il oktyabrın 24-də Amerika Birləşmiş Ştatları Konqresi Azadlığı Müdafiə Aktına 907-ci düzəliş qəbul edir. Faktiki olaraq bu düzəliş Azərbaycanı Amerika Birləşmiş Ştatlarının yardımlarından məhrum edirdi. Azərbaycan hökuməti üçün və hakimiyyəti üçün gözlənilməz bir şokudur. Azərbaycan ictimaiyyəti üçün bir şokudur. Çünki qərbə can atan hökumət, hakimiyyət və ümumiyyətlə ictimai rəy birdən-birə bax belə qərarla üzləşdi. Amerika Birləşmiş Ştatlarının nüfuzlu humanitar təşkilatları və eləcə də demokratik institutların inkişafı ilə məşğul olan fondları Konqresin bu qərarına əhəmiyyət verməməyə çalışırdılar. Biz haqlı olaraq haqsız bir duruma düşmüşdük. Torpaq işğal altında olan bizim dövlətimiz əslində biz başqa tərzdə qələmə verilirdi beynəlxalq ictimaiyyətə. Yəni biz bir tərəfdən real o gündəlik çətin vəziyyətdə olan məcbur köçkün vəziyyətinin yaxşılaşdırılması barədə düşünməli olduğumuz halda biz həm də düşünməli idik ki, necə eləyək ki, bu beynəlxalq ictimaiyyətin gözündə Azərbaycanın imicini məhz haqlı bir vəziyyətdə və haqlı bir mövqeydə olduğunu bir sübuta gətirək. Yalnız 2001-ci ildə Amerika Birləşmiş Ştatlarında terror aktının baş verməsi nəticəsində beynəlxalq vəziyyətin dəyişməsinə və Azərbaycanın antiterror koalisiyasına qoşulmasına görə Prezident George Bush 907-ci düzəlişi müvəqqəti olaraq qüvvədən salmağa nail oldu. Düzəliş Amerikanın dərin maraqlarına xidmət göstərmirdi və bunu Amerikanın çox nüfuzlu siyasi dairələr başa düşürdülər. Xüsusilə administrasiyada olan insanlar, hansı ki bu regionla bağlı əməli işlər aparırdılar, onlar başa düşürdülər ki, bu maneədir, Amerikanın maraqları üçün böyük bir maneədir. Amerikanın dövlət katibi olan Madeleine Albright açıq deyirdi ki, bu bizim maraqlarımıza xidmət eləmir. Amma çox maraqlıdır ki, Konqreslə bunlar bacara bilmirdilər. 1993-cü ilin avqust ayında Qubatlı rayonunun itirilməsi ilə ölkənin hərbi imkanları tükənmişdi. Oktyabr ayının sonunda 3 ay mühasirədə qalan Zəngilan rayonu da işğal olundu. Biz sözün düzü Zəngilanın işğalına inanmırdıq. Niyə? Son ümidə qədər dirənmişdi və 3 ay mühasirədə qalıb ən son İrandan keçməyimiz də buna sübut idi ki, biz yəni rayonun işğal olunmasını, torpağımızdan əldən getməsinə heç cür inanmırdıq. Yəni inansaydıq, köçkünlüyə, nə bilim, dırnaq arası qaçmağa hazır olardıq, amma biz heç vəclə buna hazır deyildik. Zəngilan rayonu Azərbaycanın İranla sərhəddində yerləşən və ermənilərin hücumlarına direniş göstərən sonuncu rayon idi. Bizim özümüz şəxsən Akara stansiyasında 18 vaqon bütün əhalidən olan o əraziyə insanlar ev eşiklərini o vaqonlarda yığıb yüklüyüb gətirmək üçün tədarük görmüşlər. Çox təəssüflər olsun ki, qarad sahəsiz baş verdi, blokada yarandı. İnsanlar hər şeyini qoyub canlarını götürmək üçün ara çəni tutdu. İnsanlar dərinliyi 2-3 metrə, eni isə 50-100 metrə çatan çayı piyada və yük maşınları ilə keçmək məcburiyyətində idilər. Baxmayar ara çayı azaldılmışdı suyu hidrolik göstərişi ilə, hani yenə öz axarın deyil. İnsanlar yenə ölümünü gözünün altına gətirərək, qız gənlər özlərini o çaya ataraq İrana keçdilər və İran tərəfdən də qarşılandılar. Onların xalqı bizə qarşı biraz yardım göstərdi, çörəklə, suyla təmin elədilər, bizi yaxşı qarşıladılar. Biz də onlara öz minnətdarlığımızı bildirdik ki, dar gündə İran xalqı bizə dayaq durdu. Ölkədə iqtisadi böhranın hökm sürdüyü və ərzaq təminatının aşağı olduğu bir vaxtda 700 minə yaxın məcburi köçkünün yerləşdirilməsi və təminatı ciddi bir çağırış idi. Həmin il BMT-nin Baş Assambleyasının plenar iclasında Azərbaycanda qaçqınlar və məcburi köçkünlərə təxirə salınmaz beynəlxalq humanitar yardımın göstərilməsi haqqında qətnamə qəbul edir. 1 milyona qədər insanın qaçqın və məcburi köçkün vəziyyətində olması, ölkə ərazisində sığınması, ölkə ərazisində çox çətin vəziyyətə düşməsi o bilavasitə ona gətirib çıxartdı ki, hökumət buna adekvat reaksiya verməli idi. Amma yenicə dağılmış Sovetlər İttifaqından çıxmış bir
dövlət üçün çox çətin idi. Hətta bizim aidiyyəti strukturlarımız belə yox idi ki, buna görə cavabdehli daşısın ki, kim hansı işi görməli. 1993-cü il sentyabr ayından başlayaraq ölkəyə beynəlxalq humanitar təşkilatların axını başlanır. Həmin il BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının Bakıda ofisi açılır. Bununla ölkə ərazisində çadır şəhərciklərinin salınması üçün lazım olan avadanlıqların və ən zəruri ehtiyacların ödənməsi üçün beynəlxalq təşkilatların yardımına başlandı. O zamanlar Dünyaya Baxış Təşkilatı, Norveç Qaçqınlar Şurası, Danimarka Qaçqınlar Şurası, yəni kifayət qədər çox sayılı beynəlxalq təşkilatlar var idi ki, onlar Azərbaycana həmin humanitar yardım aksiyasında və humanitar yardım proqramlarında bilavasitə iştirak edirdilər. Və mən deyim ki, sizə 90-cı illərin axırlarına yaxın təqribən Azərbaycanda bu və digər formada humanitar yardım göstərən təşkilatların sayı təqribən 30-dan yuxarı, 40-a yaxın bir təşkilat var idi. Beynəlxalq təşkilatların 1996-cı ildə apardığı hesablamalara görə Məcburi Köçkünlər Respublika üzrə 1600 müvəqqəti məskunlaşma məntəqəsində yerləşdirilmişdi. Ölkə üzrə Bərdə, Beləsuvar, Saatlı, İmişli, Sabirabad rayonları ərazisində 12 iri çadır şəhərciyi salınmışdı. Əhali qasıb gəlmişdi və heç nə gətirməmişdi. Heç nə yox idi. Qab-qacaq çatışmırdı. Pal-paltar çatışmırdı. Yorğan döşək çatışmırdı. Palaz yox idi. Yeri ayaqlarının altına sərsinlər. Deyək ki, yemək pişməyə qazan yox idi. Su içməyə stəkan yox idi. Su qablarının özü yox idi. Tutaq ki, su maşını ilə su gətirdilər paylamağa. Hara yıxsınlar bu suyu? Saxlamağa yer yox idi. Adicə deyək ki, bostan tərəvəz məhsullarına ehtiyacı vardı, qəndə çaya ehtiyacı vardı, çörək pişməyə heç bir yerləri yox idi. Onlara gətirib un paylayırdılar, amma çörək harada pişsinlər? Təndir yox, kürə yox, ocaq yox. Məcburi köçkünlər öz evlərini tərk etdikdən sonra ölkənin əksər rayonlarında məskunlaşmışdılar. Lakin hökumətin əsas marağı köçkünlərin cəbhə xəttinə yaxın olan rayonların ərazisində yerləşdirilməsindən ibarət idi. Aprel ayının soyuq yaz gecələri mən uşaqlarımı qucağıma alıb, öz bircə dənə jaketimdən onları bürüyüb yolların kənarında, ağaçların altında qalmışıq. Sonra sağ olsun Müdafiə Nazirliyindən, sonra Bərdə rayon icra hakimiyyəti o vaxtı maşınlar göndərdi. Yolun kənarında olan insanlardan kömək üçün şəhərə qaytardılar, Bərdəyə aparırdılar. Bizim orada qohumlarımız vardı, amma biz heç kəsə yük olmaq istəmədik. Sonra eşitdik ki, Bərdə rayonunda Türk Qızılay çadır şəhərciyi var, bir də Ərəb Nicat çadır şəhərciyi vardı. Türk Qızılay çadır şəhərciyində Ağdamın sonuncu kətlərindən çıxan əhalini ora topladılar və biz bakanlıq deyirdilər. Ora getdik, qeydiyyata durduq. Bizə çadırdan, yəni brezent çadırlardan bizə evlər verdilər. Ümumilikdə Azərbaycanın 62 rayonunda mindən çox yaşayış yerlərində insanlar məskunlaşdılar. İlk gələn məcburi köçkünlər öz yurt yuvasını tərk etdikdən sonra ilk dəfə qazmalarda, yeraltı tikililərdə, yarımçıq binalarda, məktəb, bağça, yataqxanalarda məskunlaşdılar. Çadır şəhərində nə var idi? Yəni adından göründüyü kimi çadırdı, quraşdırma taxtadan filandan quraşdırma konstruksiyalardı və onun üçün çadır çəkirdilər. Qapısı var idi, girəcəyi filanı pəncərələr qoyulurdu. İçəridə nə var idi? İran, biz belə deyirdik, kira qazları deyirdik. İrandan o balaca peşlər paylayırdılar, qazdan və yaxud neftlə işləyən qazlardı. Bunun üstündə əhali həm yeməyin bişirməli idi, həm otağı qızdırmalı idi, həm su qızdırıb ondan çinməli idi, yuyunmalı idi və s. Məcburi köçkünlərin məskunlaşdırılması sahəsində atılan addımlar kifayət qədər dinamik olsa da, insanların gündəlik tələbatını ödəmək mümkün deyildi. Çadır şəhərciklərinin salınmasında ölkənin təcrübəsi və maddi imkanları kifayət etmirdi. Kifayət sayda çox humanitar təşkilatlar var idi, hətta Ərəb ölkələrindən gəlmiş humanitar təşkilatlar var idi ki, onlar o tez salınan sığınacaq yerləri, tez salınan çadır şəhərciləri məsələlərində bizə çox dəstək oldular. Məhz onların sayəsi nəticəsində həmin o dediyim çadır düşərgələri və həmin o sığınacaq yerləri inşa olundu. Amma bu qısa müddət üçün nəzərdə tutuldu, yəni insanların müvəqqəti məskunlaşması üçün nəzərdə tutuldu. Çadırlarla yanaşı Biləsuvar, Bərdə, Saatlı, Sabirabad, İmişli, Avcabədi və başqa rayonların ərazisində q
qazmalarda və palçıq kərpizlərdən tikilmiş evlərdə yaşayanların sayı 10 min nəfəri keçirdi. Hökumət çalışırdı ki, çadır şəhərciklərindən fərqli olaraq daha yığcam taxta və yaxud dəmir konstruksiyalardan ibarət evlər hazırlasın. Belə qəsəbələrin salınması üçün beynəlxalq təşkilatlarla danışıqlar aparılırdı. Bundan sonra isə bir müddət, qısa müddət sonra artıq alman və fin evlərinin quraşdırılmasına başlandı. Yəni bilavasitə çadırlar yox, hansısa dəmirdən, alüminiumdan, materiallardan, taxtadan, fanerlərdən hazırlanmış, artıq bir qədər belə deyək ki, modernləşmiş, müasirləşmiş və şəraiti çadıra nisbətən daha yaxşı olan evlər tikilməyə başladı, bir qədər yüngülləşdirildi. İndi Azərbaycan hökumətinin qarşısında duran daha çətin məsələ insanları zəruri mənşət avadanlıqları və ərzaqla təmin etmək idi. Yardımların paylanması və ictimai yerlərdə məskunlaşan insanlara mənşət avadanlıqları verilməsinə hökumətin müxtəlif icra strukturları ilə yanaşı ölkədə fəaliyyət göstərən beynəlxalq təşkilatlar da qoşulmuşdular. Elə zamanlar oldu ki, uşaqlarımız yeməyə tək türklərin verdiyi, bakanlığın verdiyi çörək ümidinə qaldı. Yəni, təsarifatımız yox idi, həyətimiz yox idi ki, toyuq cücə saxlansın, nəsə göy-göyərti becərəsin. Orada insanların gözləri hamısı zəif oldu. Niyə? Ona görə ki, çadır şəhərciyində yaşıllıq yox idi. İnsanlar daima suxuru, duzlaşmış suxurlara baxırdılar. Beynəlxalq təşkilatlar adam başına elə bil ki, müxtəlif yardımlar verirdilər, pesok verirdilər, un verirdilər. Sonra yağ verirdilər, quru süd verirdilər. Bax, belə şeyləri verirdilər. Elə bil ki, 97-98-ci illərə qədər. Ondan sonra onların da özü yavaş-yavaş demək olar ki, ayda bir dəfə verirdilər onu. Sonradan çöndü müxtəlif, elə bil ki, 2 aydan bir verdilər. Sonra da yavaş-yavaş tədricən hamısı kəsildi, getdi. Yadımdadır, anam Bakıda da xatırlayır ki, saat 5-dən 6-dan cəmaat çörək növbəsinə dayanırdı. Bizə öyrəşməmiş, yaxı, bizim üçün o nonsens idi də. Yəni, indi düzdür, müharibə artıq köşkünü, heç nəyimiz yoxdur. Amma həmişə bolluq içində, yəni bizdə çörək növbəsi görülməmiş bir şey idi. Yəni, şükür ki, o çörək növbəsi də, o qara palçıq çörək də, o ərzaq qutusu da hamısı keçmişdə qalıb. Çox şükür. Bizə qutu verilmirdi. Ayda bir dəfə səyyari yardım verildi. Yağıdı, düyüdü, pesoğudu, unudu. Bir də yanacaq üçün bizə neft verirdilər. O vaxt o ərzaq karobkası elə bil o batanın saman çöpündən yapışan kimi o ərzaq qutusu bizə çox yardım elədi. Beynəlxalq təşkilatlar məcburi köçkünlər arasında müəyyən vərdişlərin formalaşmasına başladıqdan sonra elə onların öz arasından bacarıqlı kadrlar axtarıb tapır və işə cəlb edirdilər. Bərdədə mən türk çadırlarında ingilis dili müəllimi işləyərkən bir təşkilat gəldi o çadır şəhərciyinə və orada dedilər ki, dil bilən, ünsiyyət qura biləcək insanlar lazımdır ki, köşkünlərlə işləyə bilmək bacarığı olsun. Və müsahibiyə qatıldım, sənədlərimi verdim. 3 dəfə müsahibədən getdim, keçdim və məktəbdən demək olar ki, müvəqqəti olaraq öz hesabıma çıxdım və qatıldım həmən Oxfam təşkilatına. Oxfam o vaxtı köşkün, məcburi köşkünlərlə işləyirdi. Yol kənarları, vagonlar, sonra yataqxanalar, otellər, orada qalan qaçqınlarla işləyirdilər. Yaqut xanım, dəmir yol vagonlarında məskunlaşmış insanlarla işləməyə cəlb olunmuşdu. İnsanlar orada yük vagonlarında məskunlaşmışdı. Hansı ki, üstü dəmir, içi dəmir, taxta və relslərin üzərində. Təsəvvür eləyə bilməzdim ki, həyatı boyu yatsam da yuxuma girməzdi ki, insanlar rels üzərində gedən bir qatarın yük vagonlarının içərisində taxta şalban yığıla biləcək bir vagonların içərisində insan yaşaya bilər. Yəni, bir vagon bir ailə üçün nəzərdə tutulmuşdu. O vagonu yarı-yarı bölürdülər pərdələrlə. Valideynlər, uşaqlar bir yerdə yatırdılar. Bir yerdə onların vanna otağı olurdu. Həm onların mətbəxi olurdu. Çox acınacaqlı hallardır. Hətta orada təzə
toy eləyən ailələr oldu. Orada yeni uşaq dünyaya gətirən analar oldu. Orada məktəb yaradan müəllimlər oldu ki, vaqonlarda məktəb yaratdılar. Hətta mən gözümün şahidiyəm ki, körpə uşaqları nənini bağlayıb düzəltmişdilər. İki vaqonun arasına, kəndirdən ortasına ağ parçadan yelləncək düzəltmişdilər. Uşaqları orada qoyub yelləyib yatızdırırdılar. Yük vaqonlar indi insanların sığınacaq yeri olmuşdu. İnsanlar bura müvəqqəti fənah gətirmişdilər. Lakin bura onların 15 illik yaşayış məskəninə çevrildi. İnsanların ümidləri azaldıqca yay və qış mövsümündə yük vaqonlarında yaşamaq əsl həyat imtihanı idi. Vaqondur, bir qat taxtadır, orada biz donuyuruq, maraz olur. Nə yandıraq, qışda itin zülümünü çəkirik, söyüqdən. Yayda da ki, bax, indi bu daha gün çıxdı, biz ora girə bilmirik. BMT-nin inşa proqramının 1998-ci ildə apardığı hesablamalara görə məcburi köçkünlərin böyük hissəsi tualeti və mətbəxi olmayan bir otaqlı yataqxana binalarında yaşayırdı. Onların 30%-i ictimai binalarda, 27%-i qohumlarının və dostlarının evlərində, 8%-i isə tikintisi yarımçıq qalmış binalarda məskunlaşmışdı ki, bu da 400 min nəfər demək idi. Çox uşaqlı ailələr üçün bu binalar tamamilə əlverişsiz idi. Və bu yarımçıq binalarda zaman keçdikcə hər hansı aşınmaya məruz qalır, qəzalı vəziyyətdə olan binalar daha da vəziyyəti pisləşirdi. Və Azərbaycan dövləti tərəfindən onlar həmin binalarda müəyyən təmir bərpa işləri aparılırdı. Və bu təmir bərpa işləri eyni zamanda beynəlxalq humanitar təşkilatların dəstəkləri də həyata keçirilirdi ki, misal üçün Dünya Bankı ilə belə bir layihə həyata keçirmişdi ki, məcburi köçkünlərin yaşayış şəraiti və gəlir imkanlarının artırılması layihəsi çərçivəsində 103 inzibati bina əsaslı təmir olunmuşdu. Hökumət artıq insanların yaşayış şəraitinin yaxşılaşdırılması üçün dövlət proqramları üzərində işləməyə başlayır. 1998-ci il martın 19-unda Prezident Heydər Əliyev Biləsuvar rayonunda məcburi köçkünlərin məskunlaşdığı Çadır şəhərciyinə səfər edir. Onların yaşayış şəraiti ilə tanış olur. Prezident Heydər Əliyevin təşəbbüsü ilə məcburi köçkünlərin mənzil şəraitinin və sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində qəbul edilən qanunlar və dövlət proqramları bu vəziyyəti normallaşdırmaq üçün yaxşı başlanğıc olur. Bu günə qədər belə 73 fərman və sərəncam imzalanmışdır. Nazirlər Kabineti tərəfindən 211 qərar və sərəncam verilmiş, Milli Məclis tərəfindən isə 11 qanun qəbul edilmişdir. Bütün bunlar hər biri, yəni ayrı-ayrılıqda məcburi köçkünlər və onlara bərabər tutulan şəxslərin mənzil məişət şəraitinin yaxşılaşması, məşğulluğunun təmin edilməsi və digər sosial problemlərinin həlli baxımından qəbul edilmiş qərarlardır ki, bu qərarlarda onlara xüsusi güzəştlər və imtiyazların verilməsi və tətbiqi də nəzərdə tutulur. Dövlət büdcəsi hesabına məcburi köçkünlərə vahid aylıq müavinət verilir ki, bu onların kommunal xərclərini əhatə edildi. Bu vahid aylıq müavinətin tərkibində onların elektrik, mavi yanacaqla təchizatı və çörək pulu deyilən məbləğ var ki, yəni bu ora daxildir. Bu il 2019-cu il aprel ayında dövlət başçısı Prezident İlham Əliyevin imzaladığı sərəncamla bu müavinət 50% artmışdır ki, hazırda 500 minə yaxın məcburi köçkün bu müavinətdən istifadə edirlər. Dövlət məcburi köçkünlərə təyin olunan aylıq müavinəti ödəməklə yanaşı, məcburi köçkünlərin orta, ümumtəhsil və ali məktəblərdə ödənişsiz təhsil almasına şərait yaradırdı. Orta təhsil müəssisələrinin, o işğal altında olan rayonların orta təhsil müəssisələrinin infrastrukturunun qurulması. Yəni, faktiki o infrastruktur itirilmədi. Torpaq işğal olundu, amma həmin məktəb köçürüldü, məcburi köçkünlərin məskunlaşdığı ərazidə fəaliyyət göstərməyə başladı. Çox çətin, çadır altında, hansısa bir ağac altında belə qurulmuş belə məktəblər də var idi ki, məcburi köçkünlər bu imkandan məhrum olmadılar. Bu sahədə məcburi köçkünlərin ödənişsiz təhsil alması məsələsi xüsusi diqqəti cəlb edir. Prezident İlham Əliyev 2011-ci il 14 sentyabr tarixli sənəcamlarına əsasən ödənişli əsaslarla universitetlərə və orta ixtisas təhsili müəssisələrinə qəbul olmuş məcburi köçkünlər yəni təhsil haqqı ödəməkdən azaddırlar. Bu vəsait dövlət büdcəsi hesabına ödənilir ki, misal üçün 2019-cu ildə bu məqsədlə dövlət büdcəsindən 18.3 milyon manat vəsait nəzərdə tutulmuşdur ki, yəni bu onların tamamilə pulsuz təhsil almasına xidmət edir.
Məcburi köçkünlərin problemlərinin böyük hissəsinin həlli dövlət büdcəsi hesabına başa gəlirdi. 2000-ci ilin 18 may tarixində Prezident Heydər Əliyevin iştirakı ilə Bakıda İnkişaf Problemləri və Strateji İstiqamətlər adlı beynəlxalq konferans keçirilir və Azərbaycanda neftdən əldə olunacaq vəsaitin gələcəkdə məcburi köçkünlərin problemlərinin həllinə sərf olunması strategiyası götürülür. Təbii ki, böhrandan çıxış üçün qeyd etdiyim kimi beynəlxalq təşkilatların rolu kifayət qədər idisə, amma 2000-ci ildən etibarən artıq bizim o neft sazişində əldə olunan gəlirlər hesabına və neft fondunda bizim kifayət qədər vəsait akkumulyasiya olunduğu üçün artıq hökumətin özünün imkanı çatdı ki, məhz həmin fonddan istifadə eləyərək bizim məcburi köçkünlər üçün kifayət qədər çox sayda qəsəbələrin salınması, artıq söhbət onlarla yox, yüzlərlə qəsəbələrdən gedir və təsəvvürünüzə gətirin ki, hər qəsəbədə aşağı-yuxarı 10 minlərlə insanın məşgullaşmasına səbəb olacaq bir siyasət quruldu ki, bu da ancaq dövlət hesabına baş verə bilərdi, dövlət vəsait hesabına. 2002-ci ilin sentyabr ayında Göranboy rayonunun aşağı Ağcakənd qəsəbəsində məcburi köçkünlər üçün salınmış qəsəbənin açılışı olur. Ölkə ərazisində mövcud olan çadır şəhərciklərinin ləğv olunması prosesinə başlanır. Beləsuvar rayonu ərazisində salınmış 5 çadır şəhərciyi 2003-cü ilin iyun ayında ləğv olunur və 18 min əhali Beləsuvar və Füzuli rayonu ərazisində salınmış yeni qəsəbələrə köçürülür. İnsanlar çadırlarda, orada onların olan təsərrüfatlarını və hər bir şeyi özlərlə apara bilirlər. Bu yəni proses əvvəl də belə idi, bu gün də belədir ki, məcburi köçkünlərin köçürülməsi üçün nəqliyyat vasitəsi dövlət komitəsi tərəfindən ayrılır, dövlət vəsaiti hesabına və insanlar bütün yüklərini, onlar üçün əvvəlki yaşadıkları yerdə onlara lazım olan hər bir avadanlığını ya özü ilə götürə bilirlər, yeni yaşayış yerlərinə apara bilirlər ki, bunların hamısı üçün də onlara yəni icazələr verilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2003-cü ildə prezident seçkiləri ərəfəsində məcburi köçkünlərlə görüşü zamanı ölkədə çadır şəhərciklərinin yaxın zamanlarda ləğv olunacağı ilə bağlı verdiyi vəd 2007-ci ildə tam olaraq reallaşdı. Artıq 2007-ci ildə Bərdə, Beləsuvar, Saatlı və Səbrabat ərazisində salınmış şəhərciklər ləğv olundu və orada məskunlaşan insanlar yeni salınmış qəsəbələrə köçürüldü. Azərbaycanın 40 rayon və şəhərində məcburi köçkünlər üçün yeni qəsəbələr salınmışdı. Bu qəsəbələr həm bir mərtəbəli həyət evləri, həm də 5, 9 və daha çox mərtəbəli binalardan ibarətdir. Həyət evlərinin paylanması zamanı məcburi köçkünlərin ailə üzvlərinin sayından asılı olaraq onlara verilən otaqlarla yanaşı həyətyanı sahələr də ayrılır. İlk öncə ağır və qəzalı şəraitdə, yarımçıq binalarda, zirzəmlərdə, yarım zirzəmlərdə məskunlaşmış məcburi köçkünlər mənzillə təmin olunur və bu Dövlət Komitəsinə hazırda yaradılmış işçi qrupu və komissiya tərəfindən bu barədə araşdırma aparılır, insanlar siyahısı qeydə alınır, sayı müəyyənləşdirilir və bundan sonra həmin insanların yeni qəsəbələrə, yeni evlərə köçürülməsi başlanılır. Biz bilirdik ki, tikilir bu evlər, hətta bizim qəsəbələr çadır şəhərciyindən gəlib bu evlərə kömək eləyən insanlar var idi. Yığılırdılar maşınla, gəlib kömək eləyirdilər o ustalara pulsuz ki, bu evlər daha tez tikilsin ki, biz o şoranlıq yerdən daha tez qutaraq canımız qurtulsun. Gələk gözəl məktəb görək, gözəl şərait görək. Məcburi köçkün şəhərciyi tikdilər. Elə bu dəqiqədə elə adlanır. Gəncədə Kəlbəcər məcburi köçkün qəsəbəsi adlanır. Demək, ora hökumət özləri maşın təşkil elədi, evləri elə bil gəldilər ailə sayına görə, evləri təyin elədilər ki, kimə neçə otaq düşür, kim necə olur. Belə evləri təyin elədilər, maşının talon verdilər maşına, maşın gəldi elə bil ailəni, evi, ofisdə, yataqxanada olan əşyalarımızı yığdı. Apardı hansı ki, bizə düşən otaqlara. Azərbaycan hökumətinin maliyyə imkanları hesabına aparılan tikinti işləri ölkədə 270 min məcburi köçkünün mənzil şəraitinin yaxşılaşdırılması üçün ciddi addım oldu. Artıq müxtəlif bölgələrdə məskunlaşan insanlar üçün salınan müasir yaşayış komplekslərinin sayı 100-ü keçmişdi. Evlərimizə yığışdıq, çox sevinə-sevinə, sonra
şərait yaratdıq. Evlərin qarşısına hamı çardaq düzəltdi. Suyumuz, qazımız, işığımız, yəni bütün nə qədər kommunal insana lazım olan ehtiyatlar var idi, hamısı var idi. Və üstəgəl 12 sot həyat yanı sahə, biz orada ağaçlar əkdik, yer əkdik, meyvə tərəvəz əkdik. Orada toyuq cücə saxladı. Qəsəbədə 25 dənə bina tikilibdi, hər biri 60 ailəlikdir, 5 mərtəbəlidir hamısı. Hər 4 padiyəz var, 4 blokdur, hər blokda 15 ailə yerləşirdi. Demək olar ki, qəsəbədə yeni icra hakimiyyəti də orada tikilibdi. Böyük mədəniyyət evi tikilib, uşaq bağçası tikilib. Xəstəxana yox, punkt şəklində xəstəxana şəraiti açılıb. Sonra poçt var, poçt üçün bina tikiblər. 2017-ci ildən başlayaraq yeni qəsəbələrin tikintisi prosesinə dövlət büdcəsi, dövlət neft fondunun ehtiyatları ilə yanaşı, biznes strukturlarının da vəsaitləri cəlb olunmağa başladı. İşlərin intensivləşdirilməsi üçün 1-ci vitse-prezident xanım Mehriban Əliyevanın təşəbbüsü və çağırışı ilə özəl sektor bu sahəyə qoşuldu. 2017-ci ildə ilk dəfə Qopark yaşayış kompleksinin özəl sektor tərəfindən təməli qoyuldu. 1-ci vitse-prezident orada iştirak elədi. 2018-ci ilin mayında isə kompleksin açılışı oldu. Ümumilikdə kompleks 1026 mənzillidir və burada bu kompleksin salınmasına 1 manat belə olsun dövlət vəsaiti xərclənməyib. Tamamilə bütün infrastruktur, hər bir şey özəl sektor tərəfindən qurulub ki, mənzillər tam təmirlidir, mətbəx mebeli ilə təmin olunubdur, soyuducu ilə təchiz olunubdur ki, yəni orada insanlar artıq rahat şəkildə istifadə edə bilsin. Amma indi artıq özəl sektorda bu prosesdə kifayət qədər fəal olması, bu hökumətin özəl sektora olan etimadı və eyni zamanda özəl sektorun hökumətin bu siyasətinin yanında olmasını bir daha təsdiq edən bir hadisə idi. İnsanların həyat şəraitinin yaxşılaşmasına baxmayaraq, İndi onlar yeni qəsəbələrə köçürülməklə əvvəlki müvəqqəti məskunlaşma yerlərində qazandıqları qonşularından ayrı düşür. Vərdişlərindən məhrum olurlar. Köçkünlər ümid edirlər ki, dövlət köçürülmə prosesi zamanı onların öz həmkəndliləri və yaxud qohumları ilə eyni qəsəbəyə köçürülməsinə şərait yaradacaqlar. İnsanların məskunlaşdıqları müvəqqəti inzibati binalar, müvəqqəti yaşayış sahələrində yaşayan insanlar köçürür ki, bunların da tərkibində bütün Azərbaycan işğal olunmuş rayonlarından olan məcburi köçkünlər olur ki, yəni xüsusi üstünlük verilən olmur. Bir yataqxanada elə 60 ailə yaşayırdıq. O 60 ailəni bir binaya yox, müxtəlif binalara saldılar. O da bizim üçün çox ağır oldu. İndi məsələn, orada bir-birin xeyrinə, şərinə, bir-birinin necə adam olmasına, nə cür yaşamağına, hamısına bələd edik. Amma indi təzdən məcburi köçkün düşdük. Təzdən indi bu 60 evdən həmin qonşulardan 1-2 nəfər düşdü biz yaşadığımız binalara. İndi məcbursan, indi o birilərlə qonşulur. Onları da indi tanımırsan ki, bu kimdir, nəçidir. Burada mən tək oluram. Bir böyük tayfayıq, bir böyük tayfadan. Bircə mən oluram burada. Nə qayı, nə baldız, nə məsəl üçün qardaş, nə bir əmoğlu, nə bir dayoğlu, heç kəs yoxdur. Demək, bir tayfa, hərəsi o pərpətöyün toxumu deyilir, ha, dağılmışıq. Bəlkə yas olanda, toy olanda, bir tapışanda da bir-bir cəmat ölüsü qalır, ana, bir-birin başları ilə dərdindən halı olmağa gir. Sən nə tərsən, nə inirsən, nə qayırsan, hər bir yerə dağılıb. Mən öz kəndimi deyə bilərəm, öz kəndim. Haradasa bir 20-25 rayona parçalanıbdır, tökülübdür. Bütün qohumlar, demək olar, kənd hamı bir-birinə qohumuydu, kənd hamı bir-birinə əqrabaydı. Amma indi məcburi köçkünlükdən sonra kim harada nicat tapırdısa, kim harada bir balaca sığınacaq tapırdısa, dolana bilirdisə, orada gedib məskunlaşırdı. Yeni və rahat mənzillərə köçürülən insanların sayının artmasına baxmayaraq, hələ də yataqxanalar, yarımçıq binalarda yüz minlərlə insan həyat şəraitinin yaxşılaşdırılmasını gözləyir. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının İcraiyyə Komitəsinin 69-cu sessiyası zamanı, Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev
ölkəmizdə qaçqınların və məcburi köçkünlərin sosial problemlərinin həllinin dövlət büdcəsi üçün böyük yük olduğunu qeyd edir. Dağlıq Qarabağ münaqişəsinin həllinin gecikməsi insanların həyatını gündəlik qayğılardan və gözləntilərdən asılı edib. Doğma torpaqlarına qayıtmaq ümidi ilə yaşayan insanlar üçün bölgədə və yaşadıqları cəmiyyətdə stabilliyin əldə olunması münaqişənin həllindən, onların evlərinə geri dönməsindən çox asılıdır. Zaman keçir, ancaq insanlar bu ümidlərini itirməyiblər.